Salam əziz izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Bugünkü videomda hazırlanması çox asan olan börek reseptini sizinlə paylaşıram. Evdə olan ərzaqlarla hazırlayıb süfrəyə verə biləcəyiniz dadlı, doyumlu bir börekdir. İndi keçək hazırlanmasına. 2 ədəd kartof götürmüşəm. Kartofların qabığını soyandan sonra sütkəcin iri gözündən keçirdirəm. Video çox vaxt aparmasın deyə tərəvəzlərin doğranma hissəsini çəkməmişəm. Bir ədəd pomidor, bir ədəd yaşıl biber götürmüşəm. Pomidoru xırda-xırda doğrayıram. Biberin də için təmizləyəndən sonra onu da xırda-xırda doğrayıram. Bir ədəd soğan götürmüşəm. Soğan, iri soğandı, ona görə ancaq yarı hissəsini doğramışam. İstəyə görə bütöy soğan da doğramaq olar. Göyərtilərdən yarı dəstə şüyüd, yarı dəstə keşniş götürmüşəm. İstəyə görə cəfəri də əlavə etmək olar. Bunları da xırda-xırda doğrayıram. Qaba 2 ədəd yumurta sındırmışam. Əvvəlcə yumurtanı yaxşı-yaxşı qarışdırıram. Qarışdırandan sonra üzərinə 150 ml süd əlavə edirəm. Bir çay qaşığı duz. Bunları da biraz qarışdırıram. Ərzaqların ölçülərini artıraraq daha çox hazırlamaq olar. Alınan qarışıma 4 xörək qaşığı un əlavə edirəm. Bir paket, bir də yarım paket qabartma tozu. 4 yemək qaşığı da bitki yağı. Bunları yaxşı-yaxşı qarışdırıram. Elə qarışdırmaq lazımdır ki, içində topaqlar qalmasın. Doğradığım tərəvəzləri qaba əlavə edirəm. Sütkəşdən keçirdiyim kartofu, pomidoru, biberi, soğanı, doğradığım göyərtiləri hamısını hazırladığım xəmir qarışımın üstünə əlavə edirəm. Qaba duz töymüşəm, ona görə duz əlavə eləmədim. Qara istiyod, qırmızı pul biber, qırmızı toz biber əlavə edirəm. İstənilən ədvanı qatmaq olar. Bunların hamısını yaxşı-yaxşı qarışdırıram. Böreği pişirəcəyim qabın içinə bitki yağı əlavə edirəm. Hər yerini bitki yağı ilə yaxşı yağlayıram. Hazırladığım xəmir qarışımının hamısını qaba boşaldıram. Qeyd edeyim ki, istifadə elədiyim formanın diametri 28 cm'dir. Ərzaqların ölçülərini videomun açıqlama bölümündə qeyd etmişəm. Hamısını qaba boşaldandan sonra üstündən spatula ilə düzəldirəm, hamarlayıram. Çörək otu səpirəm, küncüt səpirəm. 180 dərəcəlik sobada 35-40 dəqiqə pişirirəm. Börek artıq pişdi, hazır oldu. Sobadan çıxartmışam. Çox yaxşı pişib. Spatula ilə formanı kənarlarından ayırıram. Üstünə bir qap çevirib, böreği tərs çevirirəm. Gördüyünüz kimi altı da çox yaxşı pişib, çox yaxşı qızarıb. Çox dadlı, doyumlu bir börekdir. Qoyuram qalır, soyuyur. Soyuyandan sonra doğrayıram. İstənilən şəkildə doğramaq olar, amma mən əvvəlcə 4 hissəyə bölüb, sonra xırda parçalara doğrayıram. Böreği evdə olan, soyuducuda olan istənilən ərzaqları qarışdırıb, elə bu şəkildə çox dadlı börek hazırlamaq olar. Çox yaxşı da pişir. Siz də hazırlayıb iftar süfrəsinə verə bilərsiniz. Hazırlayan hər kəsə öncədən nuş olsun deyirəm. Videomu izlədiyiniz üçün sizə öz təşəkkürümü bildirirəm. Videomuzu bəyənməyi, dostlarınızla paylaşmağı, yeni videolardan xəbərdar olmaq üçün kanalımıza abunə olmağı unutmayın.